Dostlar salam, hər vaxtınız xeyir olsun. Bu bizim printerlər ait sadece 3-cü və düşünürəm ki, axırıncı videomuzdur. Xatırlayırsınızsa, əgər baxmışsınızsa, bundan öncə 1-ci videoda biz printerin Windows 7 və Windows 8 əməliyyat sistemində kompüterinizə qoşulmasından danışmışdıq. 2-ci videoda isə interfeysi biraz fərqli olan Windows 10 əməliyyat sisteminə necə qoşmaq lazımdır, o barədə danışmışdıq. Hal-hazırda 3-cü variantı nəzərdən keçirəcəyik. Bu, şəbəkədə olan printerə qoşulmadır. Yəni, bilirsiniz, mən keçən səhər demişdim, məndə evdə 2 kompüter var. Biri personal kompüterdir, biri notebookdur. Hal-hazırda mənim printerim personal kompüterə qoşulub və birbaşa qoşulub, amma hal-hazırda notebook qoşulmuyubdur. Və biz çalışacaq indi notebooku. Həmin personal kompüterə qoşulan printerə qoşaq və ondan istifadə edə bilək. Bunun üçün bizə nə lazımdır? İlk növbədə hər iki kompüter eyni workgroup'a aid olmalıdır. Workgroupları yəqin ki bilirsiniz. Buradan baxa bilərsiniz. Baxın, workgroup. Workgroup'ların adını dəyişmək də mümkündür. Nastroykaları dəyişməklə hər ikisi eyni belə deyim, workgroup'a aid olmalıdır və ondan da əlavə printer hansı kompüterə qoşulubsa, həmin kompüterdə belə deyim, digər kompüterlərin ona qoşulması funksiyası aktiv olmalıdır. Network sharing deyilər ona. Mən indi onu da göstərim hardadır. Kontrol panelində olur adətən. Network sharing. Bax burada. Network sharing-dən Sharing Settings'a daxil oluruq və gördüyünüz kimi Turn On. Yox, bu yox, əslində digər kompüterdə həmin, belə deyim, açıq olmalıdır. Network digər kompüterlərin həmin kompüteri görməsi və ona qoşulan cihazlardan istifadə eləməsi açıq olmalıdır. Buradan tənzimləyirsiniz həmin ayarları və ondan sonra nə edirik? Biz daxil oluruq bizim həmin şəbəkəmizə. Network. Və buradan, baxın, bu mənim Toshiba'm və bu da personal kompüterim. Daxil olaraq həmin personal kompüterə hal-hazırda paroldadır, şifrə qoyulub. Ona görə ilk öncə biz şifrəni açmalıyıq. Və görürsünüz, burada onun adı var. İki cür, iki variant da mümkündür əslində qalanda. Buradan da connect vura bilərik, amma onu da deyim ki, driveri yüklənməlidir. Öncədən də yüklə bilərsiniz. Connect vuranda da, əgər driver yoxsa özü sizə məsləhət görəcək ki, onun driverini yükləyəsiniz. Artıq bura yüklənib driver. Keçən səfər mən birinci videoda göstərmişdim, sizə driveri yüklənibdir. Bu formada da olar və bizim bildiyimiz bu Devices and Printers bölməsindən də, baxın, burada birinci səfər qoşduğundur. Görürsünüz, biraz boz rəngdədir, çünki hal-hazırda aktiv deyil, printer qoşulmuyor buna. Buradan da add printer vura bilərsiniz, bu özü axtaracaq və tapdı. Görürsünüz, burada da tapdı, buradan da basıb qoşmaq mümkündür və bayaq göstərdiyim kimi buradan da networkdən həmin kompüteri daxil olursunuz və buradan da connect düyməsini vurursunuz. Görürsünüz, burada driver yüklənməsini məsləhət gördü. Mən düzdür driveri keçən səhvə yükləmişdim, amma nədənsə təkrar məndən yükləməsini istədi. Yəni də problem deyil. Yükləyə onu. Və onu da deyim ki, keçən səhvə xatırlırsa, onu da göstərmişdim ki, digər kompüterlərin printerdən istifadə eləməsi üçün orada Sharing aktiv qoymaq lazımdır. Görürsünüz, burada da aktiv qoymuşdum keçən sıra. Həmin kompüterdə də həmin bu sharing funksiyasını aktiv qoymuşam. Əgər bu funksiya bu formada bağlı olsa, biz hal-hazırda digər personal kompüterə qoşulan bu printerdən istifadə edə bilməzdik. Mən onu öncədən orada aktiv qoymuşdum ki, bu şəbəkədən necə istifadə eləmək lazım gəldiyinizsə məlumat verəndə çətinliklə rastlaşmayın. Yox, qoşuldu. İndi biz qayıdırıq həmin o bölməyə, Device and Printers. Gördünüz, artıq burada həmin printer işarəsi çıxdı.
Hal-hazırda da aktifdir. Yoskar aktif olmayanlar boz rəngdə olur. Aktif olanlar isə bu formada qara rəngdə olur. Məndə hal-hazırda default olaraq bu durur. Amma bundan istifadə edəməyəcəm artıq. Bundan istifadə edəcəm deyə bunu default olaraq təyin edirik ki, biz digər proqramlarda istəyir Word olsun, Excel olsun və yaxud da başqa bir proqramlardan istifadə edəndə birbaşa çap düyməsini basanda həmin bu printerdən istifadə edəsin. Mənə elə gəlir çətin olmadı. Çox asan bir variantdır. Daxil olursunuz, bir də göstərim. Network'a buradan digər kompüteri tapırsınız. Burada tutaq ki, sizdə ofisdə LAN şəbəkə yaratmışsınızsa, orada 5-6 printer, 5-6 kompüter ola bilər. Fərqi yoxdur. Printer hansı kompüterə qoşulubsa, onun adını açırsınız. Orada həmin kompüterdə sharing aktiv qoyursunuz və buradan da connect düyməsini vurmaqla qoşulursunuz. Driver yüklənir və istifadəyə hazırdır. Bu qədər. Vaxtınıza görə təşəkkür edirəm. Çox sağ olun.